Bu kadrlar reallıqdır. 30 il əvvəli biz, bu günləri isə düşmən vandallığını öz əllərlə lentə alıb. Əvvəl Ermənistanın manipulyasiya etmək üçün müəyyən boşluqlardan istifadə etmək imkanı var idisə, bugün o da yoxdur. Azərbaycan dövləti vətən müharibəsində qazandığı qələbə ilə bu reallığı bir daha dünyanın gözü qarşısına sərdi. Ermənistan isə öz əməllərini elə özü ifşa etməkdədir. Vətən müharibəsindən sonra Azərbaycan dövləti Avropa Məhkəməsinə müraciət etmişdi və Ermənistan Respublikasına qarşı və dövlətlərarası şikayət Avropa Məhkəməsinə təqdim eləmişdi. Həmin şikayətdə bu 30 illik işğal dövründə Ermənistan Respublikası tərəfindən törədilmiş bütün cinayətlər, əməllər ətraflı göstərilmişdir. Sonuncu belə bir məlumat keçən həftənin 5-ci günü Avropa Məhkəməsinə təqdim edilmişdi. Bu da Laçın rayonunda törədilən yanğınlarla və mülkiyyətin dağıdılması ilə bağlı biz Avropa Məhkəməsinə müraciət eləmişik ki, onlar Ermənistandan tələb eləsinlər. Bu fəaliyyəti dayandırsınlar. Bu proses dərdin, kədərin sənədlərə köçürülməsidir. Hüquqi müstəvidə tam mənada dividend qazandırsa da, insanlarımızın yaşantısını, daha doğrusu yaşaya bilmədiyi ömrün sadəcə vərəqlərə köçürülməsidir. Yarımçıq qalan talillər 30 ildir gözü yaşlı yaşayan insanlar, ata evini görə bilməkdən məhrum edilən körpələrin hüququ qarşısında nəinki Ermənistan, bu vəhşiliyə susan insanlar da günahkardır. İki mərtəbəli evdi, üstü ağdəmirdən örtülmüş evdi. Evdən indi əsər alamət yoxdur. Bu vəziyyətdə evlərimiz heç nədir. Birinci mərtəbə ilə ikinci mərtəbənin arası betonudur. Deyirdim ki, o qismət olsa geçsəm, elə o betonun altında da başımı gizləyərim. Gəldim ki, heç beton da yoxdur. Betonu da qırıqlayıb içindəki armaturları götürürlər. 92-ci ildən bəri birinci dəfədir ki, bu evimizə gəlirəm. Bura bizim yaşadığımız evin yeridir. Tamam talayıblar, heç nə yoxdur. Amma qapımızda etdiyimiz bağ, bağça, ağaçlar görünür yerindədir. İllərdir Azərbaycan işğalçıya əməllərindən əl çəksin deyin söylədi. İndi biz artıq bunu demirik, göstəririk. Baxın, torpaqların əsl sahibləri bu insanlardır, Azərbaycandır deyirik. 30 ildə doğru tərəf, haqq tərəf biz idik. Necə ki, hər evin hər daşına bələd, hər daşı üçün göz yaşı tökən bizik. Çünki o bizim həyatımızın bir parçasıdır. Həyatları uğrunda hüquqi müstəvidə mübarizə aparan bir qrup Laçınlının da hüquqları əziyyətli də olsa 2015-ci ildə tanındı. Şəxsiyyətin toxunulmazlığı, mülkiyyətin toxunulmazlığı və səmərəli hüquqi imkanlardan istifadə edə bilməmək maddələri üzrə bizim hüquqlarımızı tanıdı və Ermənistanı günahkar elan etdi. Bizim vəkillərimiz bizə dəymiş mənəvi ziyanı, mənəvi zərbəni 50 min euro hesablayıb və məhkəməyə təqdim etmişdilər. Bu 5 min euro simvolik olsa belə, Ermənistan onu ödəmək istəmir. 7 ildir təzminatı ödəməyən Ermənistan indi də çıxdığı kəndləri yandırmaqla məşğuldur. Amma unudub ki, bugün onun qarşısında qalib xalqın nümayəndələri var. İllərdən sonra Laçına, Zabuxa, Susa qayıdacaq sakinlər Ermənistana qarşı məhkəmə iddiaları qaldırmağa hazırdır. Həm də bütün fakt və reallıqlar Azərbaycanın, bizim əlimizdədir. Yaşadığımız əzabları kimsə yüngülləşdirə bilməz. Amma hüquqlarımız bütün müstəvilərdə təmin ediləcək. Röya Qarabağlı, Zaur Bayramov, ATV Xəbər.